İddialara görə Türkiyədən Azərbaycana Sunqur adlı silah gətirilib. Sunqur hava elementləri və yüksək manevr qabiliyyəti, yüksək hədəfi vurma qabiliyyəti və əks tədbir, titan döyüş başlığı, hədəfi uzun müddət görmə qabiliyyətinə malikdir. Tədricən hava hücumunda müdafiə sisteminin yeni üzvi prototip xüsusiyyəti ilə quru, hava və dəniz platformalarına inteqrasiya edilə bilər. Sunqur mobil atəş qabiliyyətinə gecə və gündüz hədəfi təyin etmə, izləmə 360 dərəcə atəş qabiliyyətinə malikdir. Bunu da söyləmək olar ki, ordumuz bu silahla Yerevanı belə məhv edər.